Mən biləndə ki 34 ildir hər kəs sizin öldüyünüzü bilir, açıqcası çoxdayam. Mən bilmirəm ki sənin yaxınlarına necə deyəcəyəm ki 34 ildir öldü dediyiniz adam həyatdadır. Siz necə bu 34 ildə ailəsiz, yaxınlarsız, yəni belə deyək də tək tənha qalmaq, bunu necə bacardınız? Necə yəni, həqiqətən insanın bir xəstə olduğu vaxt olur, bir ağır dönəmi olur. Bütün bu dönəmləri, bu 34 ili necə yaşadın? Amma çətin olub, çətin olub mənim üçün. Çox, həddindən artıq çətin olub. Heç yuxularında gördünmü onları? Nə vaxtsa bu 34 ildə? Məsələn, ananı heç yuxuda gördünmü? Anamı görmüşəm yuxumda. Balaca bağızımı təsəvvür etmişəm. Çünki görməmsən, anan hamilə idi həmən vaxt. Aha. Yəni, anan nə deyirdi yuxuda sənə? İndi onları çətin deyərəm. Neçə il bundan öncə ananı yuxuda gördün? Onlar deyir, 3 il, 4 il buna bax. Nə deyirdi? Dəqiq yadımda qalmayıb, kövrəlmişəm bizi. Nə deyim, adam çox belə, xayazan keçirilmişəm. İndi sən təsəvvür elə. Bütün ailə, bütün nəsil hamı sənin həyatda olmadığını bilir, hər kəs sənin öldüyünü bilir. Birdən-birə 34 il sonra hər kəs sənin həyatda olduğunu öyrənəcəkdi. Sən, yəni... Onlar üçün çox çətin olacaq. İndi 34 ildir bir insanın öldü bildiyini kim olsa da bu dərdə dözməz. Mənim üçün çətin olacaq. Tək sənin üçün yox, ailə üçün çətindir. Mənim özüm bilmirəm ki, ailəyə necə ölən bir insanın həyatda olduğunu deyəcəm. Yəni, mən şokdayam. Mənim özüm dəhşət içərisindəyəm ki, yəni mən necə... Təsəvvür eləyin ki, kimsə ölüb, hər kəs öldü bilir, ölüm xəbəri gəlib, yası olub və indi adam çıxır deyir, mən həyatdayam. Sən olsan ana, bacılar, ailə, neyini yer? Ürəyi partlayır da adamın. Gözməz. Mən özüm bilmirəm ki, necə xəbər verəcəyəm onlara. Bu dərdə dözməzlər, indi tək tapılsınlar. Yəni onlar... Sən hazırsan mı görüşə? Düzün denən. Hələ yox. Hələ yox. Bugün. Səni axtarıramın tarixində çox belə hadisələr yaşanıb. Xoş gördüyə tamaşaçılar, hər kəsi salamlayıram. Cüməniz mübarək. Cüməniz mübarək. Səni axtarıramın taleyində çox belə hadisələr yaşanıbdır. Amma təsəvvür elə, Elmir, 34 il əvvəl sən deyəsən ki, oğlum ölüb, yas mağarı qurulsun. Bütün ailə, qohumlar, tanışlar, hər kəs təskinlik üçün o qapıya gəlsin. 34 ildən sonra adam həyatda olduğunu etiraf etsin. Bu, dəhşətli bir andı. Ailəyə bu xəbəri necə verəcəyimi bilmirəm, amma deyirəm ki, sən axtarıramda yaşanıb belə bir hadisə, amma bu olmuyor.